Yenə bərabərimiz davam edir. Futbolda görüş layihəsi çərçivəsində bu dəfə Rustam Dostanov Şid Markovliksin stadionunda bərabəriyik. Az öncə biz müsahibə aldıq Raul Hüseynovda. Bu dəfə Raul Hüseynov və Raul Hüseynov simsalında Bakı Sportin uşaq futbol komandasının B və C komandalarında top tutan uşaqlara futbolun sirlərini öyrədən Fərid Əlizadə, məşqçi Fərid Əlizadə ilə bərabərik. Rəsul Xalqın kameramanlığında anlayabilir müsahibə edir. Qardaş, hoş gördük. Necəsiniz? İnşallah yaxşı. Axır ki, yerlimdən müsahibə ala bildim. Qardaş, Guardiola'dan müsahibə alıram, Mourinho'dan müsahibə alıram, çətinlik yoxdur, sizdən müsahibə ala bilmirdim. Şükür qovuşdurana. Necə işlər necə gedir? Mənəm yaxşıyam, burdayamsa əladır, uşaqlar varsa əladır, məşq varsa əladır, Fərid Əlizadə varsa əladır, yerli varsa xüsusi əladır. İşlər necə gedir burda? Məşq proseslərini danışın. İnşallah yaxşıdır, uşaqlar artıq havalar güzəlir. Uşaq sayı da artır, daha da artacaq. Uşaqlar mən bir dənə çətin sual verirəm. Niyə Bakı Sportini seçsinlər? Çünki burada infrastruktur düzgün qurulub, uşaqların inkişafına, düzgün burada profesional məkçilər işləyir, düzgün işləsinlər, burada komandanın məqsədi var, Premier Liqa məqsədi var, burada uşaqlar yetişib gələcəkdə Premier Liqada oynaya bilərlər, milli komandaya təsir qazana bilərlər, düşə bilərlər. Yəni məqsəd olan yerdə sonda nəticə də olur, əsas məqsəd var bunun. Bura gələn uşaqlar 5 və 13 yaşlı uşaqlar çərçivəsində bölünürlər. Daha çox onlar hansı mövqeyə maraq göstərirlər? Əsasən hücuma. Əsasən hücuma. Məndə Ronaldo olsun, Messi olsun və s. İndi biz oyunlar verdiyinizdə ücə müəyyənləşdiririk ki, hansı mövqeyə daha uyğundur. Özümüz yavaş-yavaş bölüşdürürük. Qapçılardan proseslər necə gedir? Qapçılarda əsas qapçı məşqçilərindən onu soruşur. Hamısı müəllimə bəxtiyar müəllimə. Şükür Allah, onlar da yaxşıdır. Neçə ildən sonra buradakı uşaqlardan nəsə onunu qazana bilər Azərbaycan futbolu. Yoxsa bunu tələsmək lazım deyil. Belə deyim də, 5 yaşından 13 yaşa qədər burada uşaqlar var. Yəni, məsəl üçün, biz artıq 5 yaşından sırf təməlindən işləyirik uşaqlar üstündən. Yəni ki, o 5 yaşında olan bir 15-17 yaşına çatanda artıq nəticə verə bilər, hansısa peşəkar komandayla müqavilə imza verə bilər. Mənim verəcəyim sual bir balca Bakı Sportçindən çıxacaq, amma bunu verəcəm. Fərid Əlizadə eyni zamanda fərdi uşaqlar da hazırlayır. Bəli, fərdi məşqlərini keçirir, bəli. Özünüz də zamanlı futbolçu olmuşsunuz. Bəli, bəli. Hansı komandalarda top olmuşsunuz? Futbola baxışınız necə olur, mövqeyiniz necə olur? Mən yarım dəfə oynamışam, sadəcə. Rəvan komandası var idi, Azal, Inter, Çiçəklər, ən sonunda Qaradağlaş vatanda. Sizə uğurlar arzulayıram və inanıram ki, bir neçə müddət keçəndən sonra bu məşq proseslərinin faydalarını özünüz görəcəksiniz. Bu əlimdəki toplar rəqib komandasının qapısına doğru olacaq. İnşallah, inşallah. Mən buna inanıram. İnşallah. Uğurlar səfər, Əlizadə bərabərliyi ilə əziz dostlar, Rəsul Xalqın kameramanlığında salmaq qaladır başlasın.